Salam əziz şagirdlər. Mən Mirzəyev Acınlar Fes Akademinin tarix müəllimiyim. Bildiyimiz kimi blok imtahanına sayılı aylar qalıb, çox az bir müddət qalıb. Əgər bu imtahanda yüksək nəticə əldə etmək istəyirsinizsə, yəni xəyallarınızın xəyal olaraq qalması yox, gerçək olması sizi maraqlandırırsa, o zaman indi təqdim edəcəyim sürətli proqram sizlər üçündür. Bu videonu hazırlamaqda məqsəd qısa vaxt ərzində maksimum nəticə əldə etmək olarmı? Bu sualın cavabı hər birinizi düşündürür. Hansı yollardan istifadə etməklə buna nail olmaq olar? Baxın, sizin düşündüyünüz bu çətin suala biz hər il böyük uğurlarla imza atmışıq və abituriyent adını qazanmış tələbələrimiz də YouTube kanalında öz ürək sözlərini paylaşıb, sizlərə dəstək məqsədi ilə. Əgər bizim sürət qruplarımıza qoşulsanız, tarix hansı proqram üzrə sizə tədris olunacaq? Onu izah eləmək istəyirəm. 6-cı sinif Azərbaycan tarixi, daha sonra 6-cı sinif ümumi tarix və sonra gəlir 9-11-ci əsr Azərbaycan tarixi və davam edirik 9-11-ci əsr ümumi tarix. Baxın, hər bir bölməni başa vurandan sonra həmən bölmə üzrə sınaq təşkil olunacaq. 11-15-ci əsrlər Azərbaycan tarixi, 11-15-ci əsrlər ümumi tarix. Bu bölmənin sınağı Şərq xalqları ayrı, Qərbi Avropa xalqları ayrı təşkil olunur. Səfəvilər, xanlıqlar, sonra gəlir müstəmləkə dövrü Çar Rusiyası, müstəmləkə dövrü Sovet Rusiyası. Tarix ən asan, ən yadda qalan, ən maraqlı üsulla sizlərə tədris olunur. Ən yeni dövr ümumi tarixə daxil oluruq. 1-ci Dünya müharibəsi və sonrası, 2-ci Dünya müharibəsi və sonrası. Onu da deyim ki, dərslər xüsusən test üzərinə möhkəmləndirilir. Testin izahları ilə tədris olunur. Ən yeni dövr Azərbaycan tarixini də keçməklə bütün proqramı qısa bir zaman ərzində başa vururuq. Bəli, təkrar da yaddan çıxmasın deyə mütəmadi ümumi sınaqlar da keçiriləcək sizlərə. Bunu da xatırladım. Siz bu qəbul tipli sınaqlardan topladığınız ballar nəticəsində tarixdən inşa səviyyənizi bilmiş olacaqsınız. Bəli, yolunuzu gözləyirik. Hər birinizə yaxınlaşmaqda olan blok imtahanında uğurlar və bol şans. İnşallah hər biriniz istədiyiniz fakültədə tələbə adını qazanarsınız. Uğurlar!